qədər də pul harda görmüsüz burat? Bu qədər də, bu qədər də pul harda görmüsüz burat? Gəlir elə 20 manat, 20 manat. Gəlir elə 20 manat, 20 manat. Bu qədər də pul harda görmüsüz burat? Gəlir elə 20 manat, 20 manat. Gəlir elə 20 manat, 20 manat. Bu qədər də pul harda görmüsüz burat? Bu qədər də pul harda görmüsüz burat? Gəlir elə 20 manat, 20 manat. Sözü bardaq eləsin, Rahmanla canlı sən sağ eləsin. Yetim evə gedəndə alar şirniyyat. Yetim evə gedəndə alar şirniyyat. Gəlir elə 20 manat, 20 çoldur. Bu köşdə sən açma çarvansara. Şair odur ki, yol verməz təşara. Şair odur, yol verməz təşara. Çopoludur, cümvi eyliyər qara. Həqanidən saxla ki, nə ehtiyat. Həqanidən saxla ki, nə ehtiyat. Öyrəşməmişəm yerdə yaxlayım. Mən öyrəşmədim yerimdə laxlayım. Səndən ehtiyat nə üçün saxlayım? Sən tapancasan əzdağa avtomat. Sən tapancasan əzdağa avtomat. Snaper yəni avtomat qələbdür. Mən qumbarayam bu ayrı zəhəbdür. Bəttim əlim söz deməkmə bələbdür. Məni saxla bunları elə baz vurar. Məni saxla bunları elə baz vurar. Harda belə pul görmüşsün ay bura. Ayəzzağa səhər evrə çıx kinə. Mətanət kimi yaz kinə rüşqəbat. Mətanət kimi yaz kinə rüşqəbat. Mənim yerimə oturmuşam rahatdır. Yigit odur ki, qoy olsun ehtiyatı. O da rüşqəbat dövr şpaqatdır. Bəs danışdım qaqaş səxəngiyə. Bəs danışdım qaqaş səxəngiyə. Varam sağa burama yaxmaram. Nə içmərəm nə də ki bura çaxmar. Ki burad axmaram, mətanət mən işqabatma baxmaram. Uzağı qayf edərəm sənlə bir saat. Uzağı qayf edərəm sənlə bir saat. Ey şair odur ki göstərsin ünərdi. Mərdan da göstər bitlinə kəndi. Bu kör gözdə bıraxmışam təkəndi. Bir də altına qoy gidə dangıra. Bir də altına qoy gidə dangıra. Mənim açılıb bu kətdə səhərim. Mənim açılıb bu kətdə səhərim. Mənim məstədiyib dühəndə vərim. Mənim heç vaxt bıraxmayıb təkərim. Bizi bir aparcək kəndə nəqliyyat. Bizi bir aparcək kəndə nəqliyyat. Həs hesbi uyğun eyləcinlə tona görə. Axır etmi düşündünlə sona görə. Biz şor gözlü balasıyıq ona görə. Eyləmirik pagonzat prizna var. Eyləmirik pagonzat prizna var. Ey qoyləmirik kim deyibdir həyatda şair sizə. Lezzət edir bugünkü tədbir sizə. Sıxanda pul verməz samir sizə. İkisimizi mən eləyirəm pakribat. İkisimizi mən eləyirəm pakribat. Sən bata bilməz sənə də mərdana. Qut ki mikrofonu tolla bir yana. Sən bətti bıraxmırdı meydana. Yenzir zübürbə etdim pakribat. Mənim şotma bura gəldi onay bura. Gördün Samir qurq. Gördün Samir yaradı uzun tuyu. Bu gözəliyə zəqa ilə təndidin. Yaxşı deyən şairə əhsən dedin. Pakribatı mən demişəm sən dedin. Sən də davay ilə zabrata vaz bura. Sən də davay ilə zabrata vaz bura. Əlimdə oldu yumaq. O da mərdan demişdi sən.
səndən qaba. O da mərdan demişdi səndən qaba. Öz yerimi burada seçkinən rahat. Öz yerimi burada seçkinən rahat. Mənim əvəlli məzəm ixtiyar. Bu mərdanı eyliyərəm ixtisar. Əzzaq elə deyəcək nə var, nə var? Araq içir ki, keçirtməsin bir jivat. Araq içir ki, keçirtməsin bir jivat. Əzzaqa da nə ilə ginən ixtiyar. Çağıranlar çağırıbdır şairi bu meclisi tər. Bu meclisdə tərif elə Sami. Mərdanlar tanımışıq biz mahiri. Sən qalanda sənlik dögür şeiriyat. Sən qalanda sənlik dögür şeiriyat. Rəhmət ələ dediyin şairindir. Düzdür şeiriyyat ələ mahirindir. Mən meyxanana eyliyirəm təbliğa. Mən meyxanana eyliyirəm təbliğa. Dansa məgər Allahına köram mə. Sanma cindən həyatda faktoram mə. Yerindən duyan deyir ki, voram mə. Başas vuram bunu kim edibim nabat. Başas vuram bunu kim edibim nabat. Bu günləri itib bunun cümanı. Mən bu gün təbim gəlib dani. Mən bu gün təbim gəlib dani. Əzzaqəyə ilişmə ay fəqami. İksivizi də eyliyərəm ispisat. İksivizi də eyliyərəm ispisat. Day day deyir bəs eyliyər ay bura. Allah kəmək bizə olsun. Allah qarək edir.